Tovuzda evdə partlayış baş verib, hadisə rayonun Aşağı Qurçu kəndində qeydə alınıb. Yaşayış evində kustar üsul hazırlanmış qaz peçində partlayış olub. Nəticədə 1964-cü il təvəllüdlü Süleymanova Nəzakət Məhərəm qızı yanıq xəsarət alaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda onun vəziyyətinin orta ağır olduğu bildirilir. Hadisənin baş vermə səbəbləri araşdırılır. Hafiz Abbasəliyev Hafiz Şamiloğlu. Mən səsə çıxdım, çıxanda gördüm ki, qonşuda uşaqlar səs-küy eləyir. Gəldim qonşuya gələndə gördüm ki, ev yəsini Nəzakət xanım qazı yandırarkən qazı tez açıb, yalığı da sonra çəkib. Ona görə qazda zad olub. Bu da ürək xəstəsi deyil. Yıxılıb üz nahiyəsini zad eləmişdi, yandırmışdı. Yəni elə bir qorxulu iş yoxdur. Hər şey öz qaydasındadır. Hər şey bütün qazının evinin şəhər şəraiti hər şeydə yaxşı, heç bir ziyan, heç bir maddi ziyan dəyməyir. Hər şeydə öz qaydasındadır.